İşgəncədə ailəmin aqşası ölümlə nəticələnib. 33 yaşlı Ruslan Qurbanov Cavadxan qəsəbəsində yaşayan baldızın ailə Vəliyevanın evinə gələrək həyat yoldaşı 32 yaşlı Məhəbbət Vəliyevanı bıçaqlayıb. Ərlərvad arasında yaranan münaqişəni sakitləşdirməyə cəhd edən 33 yaşlı Nailə Vəliyeva da yeznəsinin qəzəbinə tuş gəlib. Ruslan Qurbanov əlindəki bıçaqla baldızının bud nahiyəsinə xəsarət yetirib. Nailə Vəliyeva aldığı bıçaq yarasından sonra ağır vəziyyətdə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına aparılarkən yolda dünyasını dəyişib. Həkimlər onun bacısının həyati təhlükəsinin olmadığını deyirlər. Qızı bıçaqlayırdı, dəfələrlə döyürdü, dəfələrlə təhqir eləyirdi. O qız getmirdi. Deyirdi ki, məni bıçaqlayır, məni döyür, ay bacı. Mən də yəsiyəm, kimin qapısına getməlidir, mənim qapıma gəlməlidir. Evdə oralaq girdi, içəri əlində bıçaq, bacıma 3 dənə bıçaq vurdu. Təhsil Nazirliyi ilə Aslan Xidmət arasındakı əməkdaşlıq çərçivəsində